Hər bir işdə kişi qədər qadının da töhfəsi olur, o cümlədən qələbələrdə, uğurda da. Ancaq müasir xalq şüurunda qalibiyyətin obrazı kişi ilə bağlıdır. Ukraynada döyüşçü qadınlar bu fikri alt-üst etməyi bacarıb. Onlar əlində silah, güclü iradə ilə qaynar döyüş ərazilərinə yollanırlar. Üzərlərinə düşən vəzifəni isə layiqincə yerinə yetirirlər. Bu əllər təkcə xəmir yoğurmağa deyil, həm də ağır silah tutmağa qadirdir. Zərif və incə varlıqlar güclərini müharibədə nümayiş etdirməkdə qərarlıdırlar. 3 ildir davam edən Rusiya-Ukrayna müharibəsi Kiyevi həm maddi, həm də canlı qüvvə baxımından zəiflədib. Vəziyyət gərginləşdikcə, Ukraynalı qadınlar kişilərlə çiyin-çiyinə düşmən üzərinə addımlamağa qərar veriblər. Biz müharibədə atasını, ərini, yeni doğulmuş körpəsini itirmiş insanları görmüşük. Bu bizi döyüşməyə, dronları vurmağa daha da ruhlandırır. Gecə gündüz vətənin kişiyində dayanan bu qadınların orduda əsas vəzifəsi hava hücumlarını əngəlləməkdir. Bizim əsas işimiz pilotsuz uçuş aparatlarını vurmaqdır. Onları təqib edib zərərsizləşdirməliyik. Gördükləri işin çətinliyini etiraf edən qadınlar bunun öhdəsindən gəldiklərini deyirlər. Dronlar qara rəngə boyanıb, ona görə də çətin olur. Əgər gecə görmə qabiliyyətiniz zəifdirsə, onu ümumiyyətlə görə bilməzsiniz. Qeyd edək ki, Rusiya-Ukrayna müharibəsi başlayandan qadınların cəbhəyə axını artıb. Statistikaya əsasən, hazırda Ukrayna ordusunda 50 mindən çox qadın müharibədə iştirak edir. Müharibədən əvvəl bu rəqəm 30 mindən az idi.